Salam, mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. İndi bizdə hal-hazırda saat 9-dur, axşamdır. Mən də birdən-birə almanı görən kimi ürəyim nəsə almadan çipsi hazırlamaq istədi. Biz adətən həmişə alma olanda, yiyə bilməyəndə xarab olmasın deyə uşaqlarım üçün doğruyuram, çipsi hazırlayıram. Və fürsətdən istifadə edib, dedim elə hazırlayıramsa, reseptini, hazırlama qaydasını sizlərlə də paylaşım. Əgər maraqlıdırsa, videomu sona qədər izləyin. Çipsi üçün mən burada götürmüşəm yuyulmuş alma. Qırmızı sizdə hansından varsa, məndəki deyəsən qızıl əhməd almasıdır, səhv eləmirəmsə, bazardan almışdıq. Və sonra bizə iti bıçaq lazım olacaq, çünki nəzik-nəzik doğramalıyıq. Belə bir taxta, bir də ki, bilməyəm, Azərbaycanda necə adlanır. Aşağıda əgər tapsam, yazaram açıqlama hissəsinə. Korica. Bu elə bil ki, şirniyyatlara tökürsən, biskivitlərə çox yaxşı ətir verir və tam verir. Vanil kimi bir şeydir. İlk öncə nə edirik? Mən burada almaları yumuşam. Sonra yuduğumuz almaların saplaqlarını qopardırıq. Dəsmaldan yaxşı-yaxşı qurlayırıq, çünki sulu olmamalıdır, nəm olmamalıdır. Almaları da quruladım, saplaqlarını çıxardıb yaxşı-yaxşı quruladım. Bu almaları doğramanın iki üsulu var. Deməli, nəzik-nəzik doğrayırıq. İstərsəniz taxtada belə doğraya bilərsiniz, görünmə rahat olacaq, yoxsa yox. Amma onu da deyim ki, nə qədər nəzi olsa da taxtada rahat olmur. Mən yoxladım, nəsə olmur, əyrimir olur və yaxud da belə yaxşı düz kəsilmir, belə kəsilir. Ona görə də məsləhət görərdim ki, bu qaydada yavaş-yavaş ehmalca nəzi-nəzi doğrayasınız. Belə yəni. Amma əlinizdən ehtiyatlı olun, kəsə bilərsiniz əlinizi. Əgər kənarlarında çürüyü varsa, təmizləyə bilərsiniz. Çədəklərindən də narahat olmuyum. Belə doğrayarkən rahatca təmizləyə bilərsiniz çədəyini. Yəni, çox da əziyyət vermir adama, təmizlənir. Budur, bu qaydada mən bütün almaları doğradım. Gördüyünüz kimi nazikliyi belədir. Çədəklərini də ki, çox asanlıqla çıxartmaq olur. Yəni, ondan narahat olmuyor. Əgər varsa, biraz təmizləyə bilərsiniz. Bu qaydada. Və onu da qeyd edim ki, əvvəlcədən tufoqqanı 180 dərəcəyə qoyub yaxşı-yaxşı qızdırırsınız. Tufoqqa qızandan sonra, almalar da hazır olandan sonra tufoqqanın temperaturasını azaldırsınız hardasa 100 dərəcəyə qədər və o qaydada çipsiləri qızardacaq. Qaz sobası da qızdıqdan sonra qabı götürürük. Almaları qabın üzərinə istəsəniz kağız da, yağlı kağız da qoya bilərsiniz. Yəni, vacib deyil. Əgər yoxunuzda mənim kimi onu da qoymaya da bilərsiniz. Sonra almaları düzürük. Yaxın-yaxın düzürük. Əgər yerləşmirsə, bütün almalar məndə bir qədər qaldı. Onda iki dəfəyə eləyə bilərsiniz. Əgər sizin qabınız yekədirsə, onda hamısını əlavə edə bilərsiniz. Amma düşünməyin ki, üst-üstə qoymaq olar. Onda almayacaq.
Və sonra gördüyünüz qarıçadan kakao rəhdədir. Üzərinə biraz səpirsiniz. İndi isə almaları sobaya yollaya bilərik. Onu qeyd edim ki, sonra qazın temperaturunu aşağı eləyirsiniz 100 dərəcədə və yavaş-yavaş həzin-həzin, yəni qızarır, pişir. Çipsi kimi olur da, quruyurlar. Arada onlar baxmaq, görək tam quruyubsa, onda bir üzü tam quruyubsa çıxardırıq və o bir tərəfini çevirib yenidən qoyuruq sobaya.